yenə bu şəhərdə üz-üzə gəldik. Nə edək, ayrıca şəhərimiz yox. Bəlkə də biz xoşbəxt ola bilərdik, bəlkə də xoşbəxtdik, xəbərimiz yox. Aradan nə qədər il keçib görən, tanıya bilmədim, məni bağışla. Mən elə bilirdim, sənsiz ölərəm. Mən sənsiz ölmədim, məni bağışla. Ölmədim deyirəm, nə bilim axı. Bəlkə də mən sənsiz ölmüşəm elə, kəfənsiz, qəbirsiz ölmüşəm elə. Bəlkə də biz onda ayrılmasaydıq. Nə sən indiki idin, nə mən indiki. Ayrıldıq, şeytanı güldürdük onda. Elə bu ilin, bu ayın, bu günündəki, elə bu küçənin, bu tinindəki səni də, məni də öldürdük onda. İnsanın ruhu gərək sağlam olsun, əvvəla. Amma deyirlər, sağlam bədəndə sağlam ruh olar. O da var. Yəni, mənə gəlir ki, hər ikisi bir-birindən bağlıdır, ayırmaq olmaz. Zərərli alışqanlıqlarım yoxdur. Məsəl üçün, siqaret çəkmirəm, içkilər, qazlı, şirin sulardan istifadə eləmirəm. Hər səhər duranda, yəni bunu çox oxumuşuq, ona görə bunları eləyirəm. Amma bilirsiniz, mənim elədiyim şeylər davamlı şeylərdir. Yəni, bir var ki, bunu bir ay eləyəsən, insan özünü yaxşı hiss eləsin, yox. Məsəl üçün, su içmək deyirlər. Mən hər səhər yuxudan duranda zəncəfilli limonlu su içirəm, mütləq. Bir stəkan onu içirəm, sonra bir stəkan da sadə su ola bilər. Sadə su olmasa da, yəni bunların qarışıqlarından iki stəkan su içirəm. Ondan sonra yeməyimi yiyirəm, çox yağlı yeməkləri sevmirəm, yağlı əti sevmirəm. Kalbasa və sosiska bunlardan heç istifadə eləmirəm. Ona görə yox ki, bəlkə də bu zərərlidir, sadəcə sevmirəm onları. Görürsünüz, mən istəsən də yağlı ət yiyə bilmərəm. Yəni ki, o kalbasa məhsullarını istəsən də yiyə bilmərəm, o məni çəkmir. Bunlar da ən zərərli şeylərdir. Mən bir dənə yəni içki içmirəm, amma qırmızı şərabı çox sevirdim vaxtı ilə. Çünki bizim evimizdə uşaq vaxtdan rəhmətli qardaşımın xəstələri biz Balakəndə yaşayırdıq. Gürcüstandan gəlib, ora yaxındır, sərhəd zonasıdır. Şərab düzəldirdilər bizim həyətimizdə. Çox gözəl qoxusu olan üzüm vardı ondan. Ona görə qırmızı şərabı çox sevirdim. Fransız, İtalyan şərablarını, bizim evdə düzələn şərabları. Sonra mən namaz qılan bir 10 ildə namaz qılıram, deyirlər ki, içmək olmaz, ona görə ona da qadağa qoymuşam. Şəkər tozundan çox az istifadə eləməyə çalışıram. Çox dadlı olarsa və ürəyim çəkərsə, şirniyyatı onda yiyirəm. Ümumiyyətlə, çox şirniyyə qarşı da o qədər mənim zəifliyim yoxdur. Yəni, Allah mənə belə yaradıb ki, o zərərli şeyləri ürəyim istəmir. Bilirsiniz, mənim bəxtim gətirib yəqin ki. Mənim əsas idman növüm yeriməkdir. Bax, gördünüz bu bulvarda, mən illər boyu, belə bu bulvarın köhnə vaxtlarından mən burada hər gün 5-6 kilometr yeriyirəm. Və bu mənə bir, elə bir, bir narkotik kimi mənə bir ruh verirdi. Mən yeriməsəm, elə bildim, nəsə çatmır məndə. Sonra axırıncı bir 3 ildir ailə vəziyyətindən, yəni evdə çıxa bilmədim, işin gərginliyindən əlaqədar. Elə bil ki, mən artıq bulvara çıxmadım, evdə yeriməyə başladım. Amma istəyirəm, yenə də bərpa eləyim. Başqa idman növlərindən vaxtım olanda, o da vaxtım çox az olur ki, gedim salonlarda idmanla məşğul olum. Amma evdə yenə də deyirəm, o yürümək var da, o nə deyirlər ona, daroşka, büqavaya daroşka. Ondan var, qantellərim var, lentlər var, məsəl üçün onlardan istifadə eləyirəm. Müəyyən belə xırda alətlərim var ki, evdə bəzən onlardan istifadə eləyirəm, amma qantellərdən mütəmadi istifadə eləyirəm. Belə şükürlər olsun, belə bir ciddi xəstəliyim yoxdur. Mən indi son zaman onlar biraz az idman eləyirəm, xəstəlik demişkən, dizimdə biraz menix yırtığı var. Həkim dedi ki, bu idmanlandı, yəni ki, çox yük vermək olmaz dizimə. Ona görə mən de, namaz qılanda da oturub qılıram stulda, yəni həkim icazə vermir ki, dizimi qatlayım. Hər bir qadın baxımlı olmalıdır. Təbii ki, baxımlı olmalıdır. Bu ilk növbədə 30 yaşından sonra, 35 yaşından sonra təbii ki, üzdə olan kollagenlər, elastinlər azalır və bunların yerini doldurmaq lazımdır. Aşırı istifadə hamını bir-birinə oxşadır.
Görürsüz, son zamanlar görürsüz makyajdır, sonra müxtəlif bu dolğulardan istifadə edirlər. Bu da hamını bir-birinə bənzədir. Görürsən, yüz, dodaq, qaş, göz hamısı bir-birinə oxşayır. İndividuallığını saxlamaq üçün, yəni ki, o bəzəkli tatuajdan falan bunlardan az istifadə eləmək lazımdır. Hər bir qadına mən tövsiyə edərdim və mənim elədiyim nədir? Əsas odur ki, qış vaxtında pilinglərdən istifadə eləsinlər və üzü nəmləndirsinlər. Ümumiyyətlə, orada burada az yeyirəm, evdə yeməyi xoşlayıram. Hər şey, xəmir xörəkləri, mən Balakən zonasındayam, bizdə gürzəni çox gözəl bişirirlər. Orada. Hamısından bişirirəm. Kişilərə demirəm, qadınlar bir-birlərə daha çox paxıllıq eləyirlər. Məndə heç paxıllıq hissi yoxdur. Və qadınlarımıza da tövsiyə edərdim ki, insan paxıllı olmayanda həyata baxışı dəyişir. İnanın, o qədər yaşamaq rahat olur ki, gözəl bir qadın görəndə, məsəl üçün, bəziləri üzünü çevirirlər ki, baxmaq istəmirlər də, güya bunu görmədilər. Amma əksinə baxmaq lazımdır. Görün, bu niyə gözəldir, bu nəyinlə götürür? Başa düşürsünüz. Bax, bizim qadınlarda o bəzən deyirsən, üzünü ifadə edir, görürsən, gözəldir. Baxırsan, qaşı gözü yerində, amma elə bir üzünün ifadəsi var, elə bir baxışı var ki, görürsən, adamı özündən itəliyir. Ümumiyyətlə, hər kəsi bağışlamaq lazımdır. Bağışlayıb içindən buraxmaq lazımdır. Ürəyini təmiz saxlamalısan. Daha cəhət, sənə bəzən deyirlər ki, bu adam mənə pislik eləyib, mən ona necə yaxşılıq eləyə bilərəm, necə ona mən bağışlaya bilərəm. Bağışla getsin. Və onu bağışlamayan da ilk növbədə özün üçün çətin olacaq yaşamaq. Çünki içində onu qaynadacaqsan, düşünəcəksən. Burax getsin də, burax öz həyatını yaşa. Qoy pisliyinlə özündə qalsın. Və hər kəsə özünün istədiyi kimi olmaq şansını vermək lazımdır. Heç vaxt demək lazımdır ki, yox, bu belədir, sən dəyişməyi istəyən kimi ol. Qoy istədiyi kimi olsun. Hər kəsə düşündüyü kimi düşünməyə icazə vermək lazımdır. Mən belə düşünürəm. Ona görə də gözəllik bunların hamısını içində barındırır. Bilirsiniz, tək bu siz mənə deyirsiniz, məndə deyil, yaşı olmayan qadın. Son zamanlar, axırıncı neçə ildir, bir 10 ildir, 15 ildir qadınların yaşı dəyişib. Elə bil ki, əvvəllər 50 yaşında nənə olardı. Artıq kabluk geyinməzdilər, dabansız ayaqqabı geyinirdilər, belə geyimlərində, rənglərində çox belə konservativ, özünə qapanmış belə nənə olardılar da. İndi məsəl üçün, nənə yaşı da çox cavanlaşır, 40 yaşında bizim nənələrimiz çoxdur. Və eyni zamanda da görürsünüz ki, parıldayan o glansıvı jurnalların üzü olur bizim 50 yaşında, 55 yaşında qadınlar. Fikir verirsiniz ki, dünya ulduzları o zaman 30 yaşından yuxarı jurnalın üzünə çıxmazdı qadınlar. Ümumiyyətlə, yaşlar, yaş cavanlaşıb. Çalışıram, yuxuma alım, 6-7 saat yuxuma almağa çalışıram. Amma 5-6 saat alınır çox vaxt. Tez yatmağa çalışıram, o da olmur. Bilirsiniz, indi elə bir zamanədir ki, alınmır. İş çoxdur, informasiya çoxdur. Bilirsiniz, yatmaq üçün elə bir ki, daha az vaxt ayırırıq. Amma yuxu böyük şeydir. Hələ yuxudan söz düşmüşkən, mən yatanda çalışıram, düz yatım. Böyrü üstə yatmayım. Düzü, böyrü üstə yatıram, çevirirəm ki, istəyəndə, amma az müddətə. Məsəl üçün, dərin yuxuya dalarkən üzü üstə yatıram və öyrəşmişəm mən buna. O zaman, bilirsiniz, boyunda, üzdə, boyunda qırışlar olmur. Məsəl üçün, əməliyyatsız, müəyyən bir şeylərsiz yaxşı qalmaq olar. Boyun və dekolte zonasının yaxşı qalması üçün belə düz yatmaq lazımdır. Özümə çox diqqətliyəm. Diqqətli olmaq məcburiyyətindəyəm axır vaxtlar. Çünki, bilirsiniz, mənim qardaşlarım rəhmətə getdilər onkoloji xəstəlikdən. Ona görə ondan əvvəl də mən eləyərdim. Bu da mədəniyyətin bir hissəsidir, bilirsiniz. Mütləq analizlər vermək lazımdır. O çekaplardan keçmək lazımdır. Heç olmaya ildə bir dəfə. Heç olmaya ildə bir dəfə. Heç nə eləməsən, bir qanın ümumi analizini vermək lazımdır. Çünki orada göstərir müəyyən bir şeyləri ki, analizlə, bədəndə nə isə yerində olmayanda analizdə mütləq ya yuxarı, ya aşağı olur hədlər. O da ondan bilmək olurdu. Heç olmaya qan ümumi analizini versinlər. Bizim indi laboratoriyalarımız var, yaxşı laboratoriyalarımız. Amma çox diqqətli olmaq lazımdır, hər yerdə də analizlər doğru çıxmır. Bir yerdə eləyən analizlə, o birisindən görsüz
fərqi olur. Ona görə həkimini və laboratoriyanı doğru seçmək lazımdır. Bayaq dediyim kimi, musiqiyə qulaq asıram, kitab da oxuyuram, amma son zamanlar biraz daha çox qulaq asıram kitablara. İş görə-görə, bilirsiniz, elektron kitablar çıxıb indi. Məsələn, mətbəxtdə işimi görəndə kitablara, elektron kitablara qulaq asıram. Sonra bir də ruhumu həmişə və enerjimi yüksək saxlamaq üçün məsləhət görərdim, mən affirmasiyalar var, onlara qulaq asıram. Müxtəlif affirmasiyalar var YouTube-da, o mənə çox kömək eləyir. Bir də mənə Quran çox kömək eləyir. Quranı səsli dinləyirəm. Yenə də deyirəm, bizim həyat tempimiz elədir ki, nəyisə oturub baxmaq, oturub qulaq asmaq imkanımız yoxdur. Onları hamısını ayaq üstə eləyirik. Də iş görə-görə və yaxud da ki, belə Quranı kərimi səsli dinləmək o qədər gözəl gəlir ki, inanın, yuxusu gəlməyən ona qulaq assın. Məsəl üçün, müxtəlif yuxu gətirən affirmasiyalar var, onlara qulaq assınlar. Onlar mənim enerjimi yüksək saxlamağa kömək eləyir. Səyahəti çox sevirəm. Səyahət məni çox relaks eləyir. Tək qalmağı sevirəm. Tək qalanda heç vaxt darıxmıram. Yəni, şeirlərim var, kitablarım var. İstirahət, idman da mənim üçün istirahətdir. Yəni, o da ruhuma qida verir. Bulvarda gəzmək də mənə istirahətdir. Şeir əzbərləmək istirahətdir mənə. Mən keçən il, bir il yarım bundan əvvəl, biraz elə bir ki, depresiyaya düşmək kimi bir durum var idi. Özüm pis hiss eləyirdim. Və mən başladım musiqi ilə məşğul olmağa. Əvvəllər heç çalmırdım. Getdim, bir müəllimə vardı İncəsənət Universitetində. Aytan xanım, ondan notlar götürdüm və başladım notlarla çalmağı öyrənməyə. Yaxşı oldu ki, o qədər mənə qida verdi ki, bağ ruhuma qida verən şeylər oldu. Və o notlarla musiqini yığarkən mən dünyada hər şeyi unudurdum. Bütün problemi, dərdini unudursan, ancaq musiqiləyə köklənirsən və o musiqini çalırsan və öyrənəndən sonra deyirsən, mən bunu elədim. Həm də ki, bu Alzheimer xəstəliyinə də çox yaxşıdır. Ha. Yəni, bunlar olmamaq üçün, bax, belə şeylərlə məşğul olmaq lazım, yaddaşı möhkəmləndirən. Hələ bilmək olmaz, bəlkə yenə də aparıcı oldum. O yaddaşı mənə bilirsiniz, indən sonra da Allah qismət eləsə, mən səhnədə bir dəfə əlimdə kağızdan səhnəyə çıxmamışam. Çıxırdım, statları oxuyanda, məcburən statları özündən demək olmaz axı, qayda belədir ki, oxunmalıdır. Ancaq mən həmişə mənimsəyib tekstləri çıxmışam. Canlı yayımda, milyonların qabağında. Yəni, mənim iş tərzim oydu. Mənim əsas tövsiyəm odur ki, çox kosmetologiyanın yeniliklərinin arxasınca qaçmasınlar. Nailə İslamzadə cavan qalıb deyə Nailə İslamzadə heç də o qədər bildiyiniz, gördüyünüz qədər cavan qalmayıb. İndi mən küləyə görə açıqı taxmışam, belə, həm də heç hazırlaşmadım, işdən gəldim. Görürsünüz, mənim gözümün qırağında qırışlar da var, belə şey də var. İnsan qocaldığı kimi, yəni olduğu kimi qocalmağı bacarmalıdır. Heç vaxt düşünməsin ki, ay, mənim qırışım oldu, nə bilir, olsun, mən də botoks eləyib, bunları belə eləyə istəmirəm. Bilirsiniz, indi mənim oğlumun 31 yaşı var, 31 yaşına keçib mənim oğlumun. İndi mən 35 yaşında, 45 yaşındakı kimi, 40 yaşında kim qalmayacağım ki? Allah nə verirsə, onu da verir. Baxımlı olmaq ayrıdır, amma özünü çox cavan göstərmək, ay, mən onu dərd eləyim özümə. Yox, ruhlarını qidalandırsınlar, sağlam həyat tərzi keçirsinlər. Əsas insanın sağlamlığıdır. Və əsas odur ki, qadınlarımız sevsinlər və sevilsinlər. Vacib deyil, əks cinsi sevsinlər, insanları sevsinlər, xeyrxahlıq eləməyi sevsinlər. Bax, belə küçədə görəndə ki, kimisə bir köməyə ehtiyacı var, onları sevsinlər, yaxınlaşsınlar. İnanın, insanlığa mən ailələr-tailələr verilişini eləyəndə də onda öz üzərində hiss elədim. Başqasına etdiyin xeyrxahlıqdan hiss elədiyin o məmnunluq hissini heç nə ilə əvəz eləmək olmaz.